Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Sosyal sığorta haqqında qanuna dəyişiklik edilərək Dövlət Sosyal Müdafiə Fondunun sərbəst vəsaitlərinin investisiya kimi istifadə edilməsi vətəndaşlar üçün faydalı olacaq. Qanuna dəyişikliyi şərh edən Milli Məclisin Əmək və Sosyal Siyasət Komitəsinin sədri Musa Quliyev trendə bildirib ki, Dövlət Sosyal Müdafiə Fondunun sərbəst vəsaitləri olur və bu vəsaitlər bu ildən digər ilə keçir, yəni vəsaitlər faydasız qalır. Amma həmin vəsaitlər müəyyən investisiyalara yönəldilsə, oradan gələn gəlirlər də həm pensiyaların artmasına, həm də pensiya kapitalının məbləğinin çoxalmasına, eyni zamanda müavinətlərin artırılmasına xərclənə bilər. Vətəndaşın sığorta haqları yığılır və ölü kapital kimi qalır ki, bunun da vətəndaşa heç bir faydası yoxdur. İndi isə həmin vəsait müxtəlif investisiya layihələrinə qoyulacaq və oradan gələn gəlir də proporsional olaraq bölünüb vətəndaşın pensiya kapitalının üzərinə gələcək ki, vətəndaş pensiyaya çıxanda pensiyanın və ya müavinətin məbləği artacaq, deyə Musa Quliyev bildirib. Qeyd edək ki, Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin fevralın 3-də keçirilən iclasında sosial sığorta haqqında qanuna yeni bəndin əlavə edilməsi müzakirə olunub. Yeni bəndə əsasən, müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi orqan Dövlət Sosial Müdafiə Fondunun sərbəst vəsaitlərini investisiyaya yönəldə bilər. İnvestisiyaya yönəldilən sərbəst vəsait investisiya gəlirləri və onun istifadə olunması qalığı Azərbaycan Respublikasının Mərkəzi Bankında açılmış hesaba toplanır və onların uçotu ayrıca aparılır. İnvestisiyaya yönəldilən sərbəst vəsait investisiyaya gəlirləri və onun istifadə olunmamış qalığı növbəti büdcə ilinə